Aha, ey, bizim bağımız, bu da bizim narımız, külöpşe nar. Ey, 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 Qırarsan elə nar qırılmasın. da. Yox, qoymur. Ey, yavaş, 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 şeyift. Aparacağım bunu atama. Qoy, ey, bir ağaçlardan. Gəlin bura, gəlin kömək eləyin. Gəl kömək elə. Bu bizim külöpşe narımız, o görsən də yekəkdir, bax. Ha, belə bir yerdə də. Yavaş, yavaş, elə ağacı ki qırma. Onun üstündəki narları qırır. Aparım dedem bir baksın buna. Diyorlar gör. Bura bütün boydan bizim nar kimi yavaş. Kimse deyir ay ucar narı, ay göyçək narı. Buna bak. Buna bak. Bu hele havasızlık mühitte olan bir şeydi. Bak bak bu nar havasızlık mühitinde yani çölce mühitinde büyüyen nardı. Bu gör ne böylelikdədir. Kendimizin hayatımızın narı. Maşallah buna bak. Kır, koyura. Yukarıdaki nedir? O boş. Part deyip. Koy görün burada aşağıda. Bizim bura bütün narlığımız. Görürsünüz uşaqlar. Gəlin bura. Bura narlıqdır. Düzdür. Aa, bu bizim şirin nardan. Belki ölkədə yok idi eş yerdə. Bak üstünde 3-4 tane var ama çok hündür yerdədir. Meyvelerimiz durur. Ha. Buradan. Bu ne ağacıydı ortada? Yadımdan çıkıp ya bu ne ağacıydı? Burada bizim 4-5 tane cilasımız var idi ise. Cilas. Bu alça diye ya. Bizde alça. Hansı? Ağzın ne yarpağı var ne bir şey. O fındıktı da görmüşsün. Ha. Hansını? On yarpağı yok da quruyub. Quruyub. O armudu da. Ay ya tonu. Bu ağac armud ağacıydı. İse bunun bir tanesi gelirdi hardasa kilo yarım, 2 kilo. Yekə daş armud. Yekə. Hayatından. Yok orada gilas. Ha, bu da bizim heyvə ağacımız. Ha, heyvəyə bax, vay maşallah. Heyvə, bizim bu heyvamız çok büyük, bak belə belə olardı. Yoxsa kölgəsizdir, baxımsızdır, ağaca qulluq olmamaq. Gün düşmür, ha, ona göre bu vəziyyətdədir. Bu da bizim fındıq ağaçlarımız, bak. Narı götürün gəlin, narı götürün gəlin. Bu da bizim karalyokumuz. Ay maşallah, üstünde gətirib. Görün, bak, ona bak. 3 tane ağacımız var idi burada. O vaxtı var. Ha, görün nə böyük. Olə o vaxtda böyük ağac idi isi. 3 tane idi. İkisi var, biri yoxdur. Biri quruyub yəqin ki. Biri də aşağıda idi. Hə? Yox, karalyok yetişmir belə. Ha. Karalyok yetişir. Karalyok inşallah gələn həftə gələndə salamatçılıq olsun. Öz bağımızın karalyokundan. Torpağın keyfiyyətindən deyil bu meyvənin. Abi, torpağın keyfiyyəti və suyun başının üstündə olması. Əsasən su. Bak kanal. Kanal buranın su varmasan da belə. Oradan gedən çökən su nəm. Buranı həmişə rütubətli saxlayır. Kötü qidalanır suyla. Ona göre de bu. Qozun hündürlüyünü görmürsən. Fındığın yekəlinə bak. Çolun, fındığın çoluna bak. O boyda fındık var. O boyda fındık çolu var. Hələ o baxımsızdır ha. O məsələn baxın artdansa eləsə onun o hər dənəsi belə-belə olar.